toxunuşla xoşbəxtlik yarat komandası olaraq biz regionlarda yerləşən körpə uşaqlar, kimsəsiz ailələr, ehtiyacı olan əlillər bunlara yardım məqsədi ilə könüllü komandası yaratmışıq. Bu komandaya üzv olmaq istəyən hər bir kəs 051 311 1331 nömrəsi ilə bizimlə əlaqə saxlaya bilər. Bizim komandamıza qoşulub və bizə ehtiyacımız olan yardımlar edə bilərsiniz. Bağrova Səkinə bir toxunuşla xoşbəxtlik yarat layihəsinin könüllü üzvlərindənəm. Növbəti layihəmiz Santa Claus layihəsidir ki, bu layihədə biz 3 rayona kimsəsiz uşaqlara yardım göstərib onların sevincinə şərik olmaq istəyirik, onların sevincinə səbəb olmaq istəyirik. Layihəmizin əsas məqsədi sırf kimsəsiz uşaqlar deyil, yəni imkansız ailələrə yardım, onların təhsilinə köməklik göstərməkdir ki, Santa Claus layihəsində biz 3 rayonda, Lənkəran, Masallı və Salyan rayonlarında bunu həyata keçirəcəyik. Növbəti layihələrdə bütün könüllü dostlarıma uğurlar arzulayıram.